Mən Zaur İsmailov, Havas Media Azərbaycan Reklam Agentliyinin icraçı direktoruyam. Havas Media Beynəlxalq Havas Reklam Agentliyinin Azərbaycandakı rəsmi nümayəndəliyidir və kreativ, dijital və media xidmətlərini bir yerdə təqdim edən peşəkar reklam agentliyidir. Və biz bu il Milli Marketing Forumunun kreativ tərəfdaşıyıq və bu tərəfdaşlıqdan gurur duyuruq. Milli Marketing Forumu bu ilki konseptinə uyğun olaraq yaradıcı ənənələri və maraqlı çıxışları ilə yadda qalan olacaqdır. Və bunun üçün hamınızı 25-26 may tarixində Milli Marketing Forumuna dəvət edirəm.